Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Aziz dostlar, oruç tutmakla bağlı mövzudur. Deməli, oruç deyir, tövhidi tut, şirki at. Tövhid azad edir, şirk kölələşdirir. Ədaləti tut, zülmü at. Ədalət hər kəsi, hər şeyi layiq olduğu yerdə tutur, zülm yerindən edir. Azadlığı tut, köləliyi at. Azadlıq dəyər qazandırır, köləlik dəyərsizləşdirir. Elmi tut, cəhaləti at. Elm dirildir, cəhalət öldürür. Qənaəti tut, israfı at. Qənaət bərəkəti çoxaldır, israf azaldır. Doğrunu tut, yalanı at. Doğru əxlaqı düzəldir, yalan isə pozur. Haqqı tut, batili at. Haqq mənaya, batil isə mənasızlığa yönəldir. Kəbini tut, zinanı at. Kəbin ailə inşa edir, zina dağıdır. Sevgini tut, nifrəti at. Sevgi birləşdirir, nifrət ayırır. Barışı tut, savaşı at. Barış xeyri, savaş şəri çoxaldır. Birliyi tut, parçalanmağı at. Birlik gücləndirir, parçalanma zəiflədir. Halalı tut, haramı at. Halal sınır qoyur, haram sınırsızlığa yol açır, qudurdur. Mərhəməti tut, acımasızlığı at. Mərhəmət sevgiyə, acımasızlıq isə nifrətə yol açır. Müsəlman olmağı tut, sünni şiə olmağı at. Müsəlman olmaq birləşdirir, sünni şiə olmaq ayırır, bölür. İslamı tut, məzhəbləri, təriqətləri at. İslam barışa, məzhəblər, təriqətlər didişməyə çağırır. Quran-ı Kərimi tut, xurafatı at. Quran-ı Kərim ağılı, iradəni, vicdanı oyadır, xurafələr uyudur. Sözümü yazıcı Petersonun duası ilə bitirirəm. Allahım, mənə dəyişdirilməsi mümkün olanı dəyişdirəcək cəsarət, dəyişdirilməsi mümkün olmayanı qəbul edəcək səbr. Bu ikisi arasındakı fərqi göstərəcək ağıl ver. Amin.